şikayət edirəm və icra olmuşsan. Sizdən sonra hər müştəriden sonra mən maşını təmizləməliyəm. Sonra şikayət edirlər ki, heyvan daşıyır. Sizdən sonra mən adam götürürəm. Məsələn, mən sizə şikayət edirəm, o da mənə şikayət edir. Düz deyil də, görmürsən, ağsaqqal, düz deyil. Deyil, nökərsən, taksi şoförüsən, təmizləməlisən, borcundur, düz deyil. Biz nökərik, belə təmizləməliyik maşını. Maşını bu vəziyyətdə salıb, sonra deyil, nökərsən, təmizlə maşını. Bu da bizim yaxşılığımız. Aparıb düşürdüsən, sənin nökər yerinə sayırlar. Siz nökərdən qardaşı keçdiniz, ay xanım. Hər kim olsun, hər kim olsun. Ayaqqabısını çıxart xana. Ayaqqabısını çıxart, o maşının içində şıdırğa vursun. Yaxşı. Demirəm ki, gəzməsin, uşaq da başa düşür. Ayaqqabısını çıxart, o gəzsin, nə işin elə maşında. Silinkanı dirəməmişəm, ay xanım. Bundan artıq mən qucağımda saxlamalıyam mən silinkanı. Düşün, onda siz sürün. Görüntü de var. Tamam, Cabra. Salam, bu son Bolt hadisəsi ilə bağlı olan sürücü mənəm və bu barədə də kütləyə açıqlama vermək istəyirəm. Hamı bir tərəfli fikirləşir. Bütün saytlarda bunu bir tərəfli gəlir, amma hər şey olduğu kimi deyil. Xanım sifariş verdiyi halda A nöqtəsindən B nöqtəsinə kimi dönə-dönə bunu qeyd edirəm və hamı bunu diqqətlə videonun sonundan əvvəlinə kimi xahiş edirəm baxsın. Xanımı A nöqtəsindən B nöqtəsinə qədər çatdırmışam. Bu məsafədə də mən xanıma qarşı heç bir şəxsiyyətinə və mənəviyyatına qarşı heç bir ağır söz və ya söyüş və ya təhqir işlətməmişəm. Xanım A nöqtəsində götürəndə xanımı, uşaq yanımda yerdə idi. Maşına mindirdim. Xanım avtobus zolağında durmuşdu. Buna baxmayaraq bunu gördüm və yenə də xanımı yolda qoymadım. Götürdüm, maşına mindirdim. Yolda olan zamanda uşaq maşını təpikləməyə başladı. Birinci maşının barına vurdu. Ortadakı olan bar var maşında. Sürücülərin çoxusu da bilər bunu. Bara bir təpik vurduqdan sonra başladı maşının arxa oturacaqlarını təpikləməyə. Xanıma 2 dəfə mülayim şəkildə dönə-dönə bildirdim ki, ay xanım, uşaq maşını təpikləyir, uşağa nəzarət edin. Xanım bunu görməməzlikdən gəldi. Üçüncü səfər xanıma müraciət edəndə yenə normal şəkildə müraciət eləmişəm xanıma ki, xanım, uşağa nəzarət edin. Xanım qayıtdı ki, taksi şoförüsən, nökərsən, borcundur, təmizləməlisən. Mənim də xanıma orada o cür emosional halda müraciətim yanın səbəbi odur. Ki, mən sənin nökərin deyiləm. Bu nə deməkdir, yəni nökərsən? Yəni sonra da mənə orada qardaş müraciət edir. Mən ona görə də orada deyirəm ki, yəni mən sənin qardaşın deyiləm. Sən bayaq mənə nökər deyib müraciət edirdin. İndi mənə qardaş deyirsən. Yəni onun mənə qarşı qardaş sözünün qəbul eləməməyində səbəbi budur. Azərbaycanda 25 minə yaxın taksi şoförü var. Demək biz taksi şoförlərimiz hamımız sizin nökərinizikmi? Deyirsiniz, şərhlərə baxıram, çoxsu yazır ki, xanım uşaqlandı, gələk keçərdi. Tamam, başa düşdük. Mən xanıma durduğu yerdə heç nədən, heç bir töhmət, yəni bildirmədən, o cür ona kobud davranış eləsəydim, siz deyəndir. Mən xanıma 3 dəfə xəbərdarlıq eləmişəm. Belə pis çıxmasın. Xanıma müraciət eləmişəm. Xanım bunu vec qoymayıb. Xanımın böyründə olduğu uşaq kimdir? Xanımın qucağında deyil. Yəni deyirəm, xanımın böyründə olduğu uşaq körpə ananın qucağında olur, 1 yaş, 1 yaş yarımlıq. Bu uşaqdır. Sən maşında kiminsə əmlakına ziyan vurursansa, o demək deyil ki, sən xanımsan, yanında uşaq var deyə sənə hər şey eləməyə, yəni icazə verilir. Sənin yanında olduğu uşaq kimi də mənim evimdə uşaq var. Mən uşağımın boğazından kəsib, mənim kimi neçə dənə taksi şoförləri var. Ailəsinin boğazından kəsib, uşağının boğazından kəsib, borca girib, xərcə girib, kreditə girib maşın alır. Və o maşınla ailəsinə çörək qazanır. O demək deyir ki, kiminsə yanında uşaq var və o uşağa görə istədiyi kimi öz maşınında, kiminsə maşınında rəftar eləsin və kiminsə maşınına ziyan vursun. Qaldı ki, deyirlər, oxuyuram ki, deyirlər, sən xidmət elədiyin, belə deyək, məzhəbin nökərisən. Heç də elə deyil, qardaşlar, bacılar. Hamı öz çörəyinə çıxır, hamı da xidmət edir. O demək deyil, xidmət eləyən bizim müəllimlərimiz də bizə xidmət eləyir, uşaqlarımıza dərs deyir, polislərimiz də bizə xidmət eləyir, bizim əsasimizi qoruyur, taksi şoförləri də sizə xidmət eləyir, taksi şoförlərin içində qazilərimiz də var.
müəllimlərimiz də var. İşsiz institutda oxuyub, iş tapmayıb, taksi şoförü sürən, ixtisasını seçib sürən də var. O deməkdir ki, biz hamımız sizin nökərinizdik. O nə cür anlayışdır ki? Yəni belə deyək, siz dükana girəndə, hər hansı bir marketə girəndə çörəyi götürüb kassaya yaxınlaşıb pul üstünə atırsınız ki, ala nökər, pulunu çıx burdan. Bu da düz deyil axı. Xahiş edirəm, video axıra qədər baxın. Hamıdan da dönə-dönə xahiş edirəm. Videonu paylaşsınlar, qoy biraz da ictimailəşsin. Yəni biz taksi şoförləri, belə deyək, bu millətin iç üzüyük. Yəni biz durub videolar paylaşası olsaq, yəni bu maşında bizim başımıza açdığı oyunları oturub paylaşası olsaq, valla millətin yarısı gərək evdən bayra çıxmıyor. Ona görə də o da olmayan yerdən tüstü çıxmaz. Atalar məsələ var. Ona görə də hər şeyi iki başlı fikirləşmək lazımdır. Yəni hər şeyi taksi şoförünün üstünə atmaq lazımdır. Sizdən sonra da biz müştəri götürürük. Siz maşını batırıb düşüb gedirsiniz, sizdən sonra iki müştəri ona irad bildirib, şikayət edir, bizi bloklayırlar. Bizi 3 gün işə çıxmağa qoymurlar, bloklanır bizim səhifələrimiz. Və biz 3 gün oturub evdə o blokun açılmağını gözləyirik, çörəyimizdən oluruq. Ona görə də ən azından kimisə maşınına əyləşəndə dönə-dönə xahiş edirəm. Kimisə maşınına əyləşəndə yəni öz əmlakınız kimi rəftar eləyəsiniz. Yəni düşmən malı kimi yox.